Хочу наголосити, що нам активно допомагає. Ukrayna polisi ölkə rəhbərliyinə qarşı terror aktının qarşısını alıb. Ukrayna Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatına görə, bunu Daxili İşlər Nazirinin müavini Yevgeni Yenin açıqlayıb. Onun sözlərinə görə operativ mənbələrdən alınan məlumata əsasən, ölkə rəhbərliyinə qarşı terror aktının qarşısını almaq mümkün olub. Hadisənin nə vaxt baş verdiyini deməyən nazir müavini təfərrüatların qələbədən sonra açıqlanacağını bildirib. Xatırladaq ki, mart ayında Ukrayna Müdafiə Nazirliyi Rusiyanın Wagner özel hərbi şirkətinin yaraqlılarının Ukrayna Prezidenti Vladimir Zelenskiyə və Baş Nazir Deniz Şmıqlaya qarşı sui-qəsd planlaşdırdığı barədə məlumat yaymışdı. Ukrayna Müdafiə Nazirliyinin müşaviri Lubkovski bununla bağlı sübutların beynəlxalq məhkəməyə göndərildiyini əlavə etmişdi. Ukrayna kəşfiyyatının məlumatlarına görə, martın 20-sində Wagner qrupunun növbəti yaraqlı dəstəsi Ukrayna ərazisinə daxil olub. Məqsəd ölkənin hərbi siyasi rəhbərliyini məhv etmək olub. Qeyd edək ki, Wagner özəl hərbi şirkətinin rəhbəri Yevgeni Prigojin Putinə yaxın şəxs hesab olunur.